Manchester City'nin ulduz futbolçusu Erling Haaland kariyerasını Real Madrid'də davam etdirə bilər. Xarici kütləvi informasiya vasitələrində yayılan məlumata görə, Kral klubu Kylian Mbappeni komandaya cəlb edə bilməsə, Haaland'ı heyətinə qatmağa çalışacaq. Bildirilir ki, Norveçli oyuncu da Real'a keçməkdə maraqlıdır. İddia olunur ki, Erling'in müqaviləsində onu transfer etmək istəyən klublar üçün xüsusi bənd var. Qeyd edək ki, Erling Haaland 2022-ci ildən Manchester City'də çıxış edir. Bu müddət ərzində bütün yarışlarda 75 maçda forma geyinən hücumçu 71 qola imza atıb. Komandanın liderlərindən olan forward, şəhərlilərlə Çempionlar Ligasının qalibi olmaqla yanaşı, İngiltərə Kuboku, UEFA Super Kuboku və İngiltərə Premier Ligasında qələbə qazanıb.